filan kəs arzulayıb filan şey. Və bəzən məsləhət olmayanda mən bir arifin həyatında oxumuşam. Bir şey ictimai bir məsələ idi, dua eləyirdi. Deyir ona necəsə işarə elədi Allah. Mən bilmirəm, onların özünün Allahla münasibəti var. Allah ona dedi ki, bunu istəməsin, məsləhət deyil. Bilirsiniz nə deməkdir bu? İstəməsin, məsləhət deyil. Məsləhət deyil, vermə də. Allah deyir, sən hörmətlisən axı. Sən istəsən gərək verim. Sən o qədər hörmətlisən ki, istəsən verməliyəm. Ona görə deyirəm, istəmə, xahiş edirəm. Belə də hallar olur ya insanın Allah. Bizə deyirlər istəmə, biz istəyirik vermirlər. Məsələn, uşaqıq da biz. Amma böyüklərə deyirlər ki, istəsən sən, uşaq deyirsən, böyüksən. Sən istəsən, mən gərək verim. Ona görə də sənə çatdırırlar ki, istəmə bunu, sözün yerə düşməsin. Məsləhət deyil. Arzular aşağıda qalsa, çatmamaq ehtimalı çoxdur. Hamı vəzifə istəyə bilər, amma hamıya qismət olmayacaq, düzdür. Bunun da bir həddi var da. Hamı məşhur olmaq istəyər, amma hamı məşhur olmayacaq axı. Amma yuxarı getdikcə insan Allahı istəsə, Allah istəsə. Deyirlər ki, istək yuxarı getdisə, şiddətli oldusa həyata keçməmək mümkün deyil. Və bunu yadda sax. Adam böyük şey istəsə və çox istəsə mütləq çatacaq. Deməli, arzuya çatma ehtimalını Həzrət Əli qaldırdı yuxarı. Arzu böyük olanda aşağı düşdükcə hamı pul istəyir, birinə qismət olacaq, birinə yox. Hamı şöhrət istəyir, birinə qismət olacaq, birinə yox. Hamı sevilmək istəyir, bunları sayaq. Ya olacaq, ya olmayacaq. Olub olmama ehtimalı var. Amma hamı Allah istəsə və şiddətli istəsə mütləq olacaq o. O arzusuna çatacaq. Mütləq, şübhəsiz. Və ona da yönələndə sirab olursan, qalan şeylər mənasız olur sənin üçün. Bütün arzular bir nöqtəyə aparır. Bir nöqtəyə aparır. Və onu çox istəsən, mütləq yetişəcəksən. Çox gözəl bəhsdir bu. Mən bilməm, necə çatdıra bilirəm. Amma çox gözəl bəhsdir. Ömrünün sonunda istəmirsən ki, nikbin dünyadan köçəsən, şad, xürrəm. Bilən ki, mən elə bir şeyin dalıca düşdüm ki, bundan sonra mənə tərk eləməyəcək. Məndən hələ indi başlayır onun haqq hesabı, söhbəti. Bundan sonra başlayır hələ. Bizim maceramız indi başlayır hələ. 80 yaşda kişi deyir. Bu yaxşıdır, yoxsa hanı o şöhrət, hanı o pul, hanı baxır belə, adam yaxınına getmək istəmir. Həzrət Əlinin Kumeyl duasına baxın. Ya qayətə amalil arifin, ey ariflərin arzularının nəhayəti. Allaha deyir. Səni tapan nəyi itirib, İmam Hüseyn ağa deyir. Səni itirən nəyi tapıb? Arzularını apar oraya, tapacaqsan onu. Amma o olmasa itirmiş olmuşsan, hər şeyi itirəcəksən. Arzularımızın hamısını təhlil eləyir. Nə istəyirəm? Maşın, qızıl, nə bilim mən, diplom. Allaha and olsun, aparın axıra qədər. Hamısı gözüksə Allah apar. Sən Allah istəyirsən, ey insan. Maşını nə üçün istəyirsən? Rahatlıq üçün. Maşın sənə nə qədər rahat eləyəcək? Az və qısa müddətdir. Hə, elədir. Bir həftədən sonra gözündən düşəcək, başqa maşın istəyəcəksən. İstəyirsən həmişə rahat olasan, rahatlığın mənbəyi, mütləq mənbəyi Allahdır, onu istə. Ləzzət istəyirsən, hər bir ləzzət sönüb gedəcək. Ləzzətin mənbəyi Allahdır, o artacaq. Diplom istəyirsən nə üçün? Hörmətli olmaq üçün, düzdür. Diplomun hörməti müvəqqətidir, gəlib gedəcək. Amma o ki, sənə hörmət eləməyə başladı, əbədi hörmət eləyəcək. İndi mən sizə sual verim. Bunu deyəndə deyəcəksən ki, gətirdin irfana çıxartdın. Bizim başqa-başqa çarəmiz yoxdur. Cavanlar üçün o gənc ki, istəyirə fərqlənsin, ucalara baxır. Gənclər üçün irfandan gözəl bir şey yoxdur. İrfan qoca üçün deyil, gənc üçündür. Mən sual verirəm, yaxşı bir adamın məqsədi, arzuları getdi, Allaha çıxdı. Bu, birilərə mani olacaq ki, onda maşın olmayacaq, onsuz olacaq, otusu yenə olacaq. Olmayacaq, otusu da olmayacaq. Pul qazanmağa mani olacaq, xeyr. Əksinə artıracaq ehtimalını. Hər şey öz yerində qalacaq, amma məsələ budur ki, olsa olmasa vecvə olmayacaq. Hər şey yerində qalacaq. Olsa olmasa sənin şadlığı, eyş-işrəti bir-birinə vurmayacaq. Dağıtmayacaq.
Və axırıncı sözüm budur ki, axırıncı mövzu ki toxunmaq istəyirəm budur ki, sən arzularını tanısan, həm özünü tanıyacaqsan, həm dünyanı, həm Allahı, həm də axirəti. Necə? Arzu ilə dünyanı necə tanımaq olur? Bax arzularına, bax dünyaya. Baxırsan arzularına, baxırsan dünyaya, görürsən ki, bu dünya mənim arzularıma uyğun gəlmir. Mən bir şey istədim, sən həmişə istəyirəm, bu müvəqqəti verir, çəkilir qarağa. Belədir? Bu dünya mənim arzularımın qarşılanacağı yer deyil. Bunun nəticəsində nə olur? Arzular prizmasından dünyaya baxanda dünya gözdən düşür. Dünya gözdən düşür. Allah da bunu deyir də, dünya gözündən düşsün. Necə düşsün? Mexanizmi arzularla dünyanı uzlaşdırmaqdır. Onda nəticə nə olur? Bura mənim yerim deyil. Onda axirətə bağlanırsan. Çünki sən görürsən ki, sən bitib tükənən şeydən xoşun gəlmir. Sənə ən gözəl keyfi versələr, desələr ki, 10 gün müddəti var, qəm gələcək sənə verək. Onda sən başlayırsan axirətə yönəlməyə. Orada deyir ki, fədxuluha xalidin, daxil ol həmişə qalmaq üçün. Ha, deyirsən, mənim yerim oradır. Görürsən, arzulardan getdin, axirətə çıxdın. Bir var dəlilindən gedəsən, bir var arzularla gedəsən axirət mövzusuna. Sonra yavaş-yavaş çıxırsan Allaha. Mən bir nəhayət, sonsuz, hər şeyin sonsuzunu istəyirəm. Sonsuz bir varlıq var, o da Allahdır. O da Allahdır. Arzuların bir cavabı var, Allah. Onu sevəcəksən, onu da kef eləyəcəksən. Gedək bağda dincələk. Yaxşı, gedək dincələk. Bağda oturaq, yiyək, içək, danışaq. Görürsən, bir dənə ağca qanat gəlir, bütün eş işləti bir-birinə vurur. Bu nə ləzzətdir ki, bir ağca qanat onu dağıdır. Bir dənə külək qopdu bir dənə, aləm qarışdı bir-birinə, heç nə. Yediyin, üçün toza torpağa döndü, burnundan gəldi. Allah hərdən belə eləməyi də var, bizim başımıza gəldi. Görürsən ki, gedirsən, dağıdır aləmi bütün. Başa salmaq istəyir ki, bu qədər ki, sən yaxşı deyək, kim deyir ki, yaxşı şeydir, gedəsən dincələ, çox yaxşıdır, vaxt ayırasan buna. Hədislərdə var halal əyləncələrə vaxt ayırın, əladır. Amma o cür bir şey deyil ki, əldən ayaqdan gedəsən ki, day, mən bunu eləməsəm dünyanı axırdım. Ondan sonra baxırsan dünyaya, deyirsən, mənim arzuma bax. Bir ağza qanat mənim ləzzətimi dağıtsa, bu dünya mənim yerimdir. Bu dünya mənim yerimdir. Allah deyil, onu deyir də. Məsələn, Allah nə deyir? Allah da onu deyir. Belə olmasa insan arzularının əlində əsir qalacaq. Birinə çatacaq, o biri gözdən düşəcək. Sonra o birinə çatacaq, o biri gözdən düşəcək. Sonra o birinə çatacaq, axırda görəcək ki, heç bir arzusuna çatmayıb. Həzrət Əli bunu nəzərdə tutur. Allaha and olsun, ürəyim parçalanır neçə dəfə. Neçə dəfə bu hal olub, heç vaxt da yadımdan çıxmır. Ana gözü yaşlı zəng gəlir mənə, deyir ki, övladım məni evlənəndən sonra mənim qapımı tanımır, evinə buraxmır. Mənə dəhşət bürür ki, insan nə qədər cılız ola bilər ki, görün bu adam bu ailə arzusunu o qədər böyüdüb gözündə ki, ana gözündən düşüb söndürüb onu. Elə bilirsən, o həyat yoldaşı ilə həmişə xoş olacaq, o da sönəcək, onu da ara qasacaqsan. Bu cavanlıq, bu da belə arzuların yeridir. Amma insanın bir dənə arzusu olsa, ona doğru getsə, bütün arzuları, bütün digər istəkləri öz həddində təravətli qalacaq. Ananın öz yeri olacaq, həyat yoldaşı. Hər şey rəflərə düzüləcək. Hər şey öz əhəmiyyət dərəcəsinə uyğun zövq verəcək sənə. Çünki hamısını vahid hədəfə bağlamışsan, bir hədəfə bağlamışsan. Əgər sən arzularına bax, son görəcəksən ki, dünya sən incidir, bura sənin yerin deyil. Sən ki, incəcəksən, Allah başlayacaq o inciməyi kompensasiya eləməyə mənəvi ləzzətlərlə. Allah deyəcək ki, incir də bəndəm dünyada darıxır, narahatdır, kompensasiya eləyəcək. O şair yazır, elə belə yazmır, ki, öylə sərməzsəm ki, idrak etməzəm dünya nədir. Sərməzsəm, yəni, arzuların nəhayət insanı sərməst eləyə bilər ki, insan heç bilməsin ki, var, yoxdur, olsun, amma olmayanda da vezin olmasın. Onda Allah nə edir? Onda Allah dünyanı tökür sənə ayaqla.
Bir var sən düşəsən dalınca dünyanın. Verməsin sənə əsirgə-əsirgə. Bir dənə şey versin, qaçsın sən sürünəsən dalınca. Bir var dünya gəlsin sənə ayağa, sən nazla götürəsən. Allaha naz eləməsin dünyaya. Deyəsən, baxım görüm hələ. Hansı ağayana yaşamaq. Budur. Ləzzəti də çoxdur. Ləzzəti də çoxdur. Bir hədis deyim, sözümü tamamlayayım. Allah deyir Davud peyğəmbərə. Ya Davud, uridu və turid. Bu hədisə diqqət edin. Deyir, ey Davud, mən də bəzi şeylər istəyirəm, sən də istəyirsən. Allah deyir, ey Davud, mən nəsə istəyirəm, sən nəsə istəyirsən. Əgər öz istədiyin dalıca düşsən, öz istədiyin dalıca düşsən. Mən öz istədiyimi sənə verəcəm, sənin istədiyini sənə verməyəcəm. Mən də istəyirəm sən də. Düşsən öz istəyin dalıca, mən yenə mən istəyən olacaq, sən istəyən olmayacaq. Amma mənim istəyimin dalıca düşsən, həm öz istədiyimi sənə verəcəm, həm sənin istədiyini verəcəm. Deyərsən ki, Allah eqoistdir, nəuzubillah. Yox, qayda belədir. Eqoistdir, Allahın nə ehtiyacı var ki, diktə eləsin bizə. Qayda belədir, yaşayışın qaydası belədir. İnanın, övliyalar var, Allah dostları, Allah istəyənlər. Hə? Onlar hər şeyə çata bilir, hər şeyə. Görürsən ki, bir Allah dostudur, amma məhrumiyyət içində yaşayır. Bil ki, öz seçimidir. İstəsə nə istəsə verər Allah. Bir Allah dostudur, fəqir yaşayırsa, bil ki, öz seçimidir. Özü belə istəyir. Yoxsa ki, Allah hazır verər ona. Bu, cavan və arzular haqqında Allah qismət eləsə. Gələn həftə bəhsi davam edərik. Çox faydalı və şirin mövzular var bunun içində. İmam Sadiq əleyhissalamın dövründə bəziləri Cabirin düzlüyünə şəkk elədi. Cabirin dürüstlüyünə şəkk elədi, şübhə elədi. Gəldilər İmam Sadiq əleyhissalama, dedilər ki, bu sizdən hədislər danışır, bilmirik düz danışır ya yox. İmam Sadiq əleyhissalam buyurdu ki, kənə yəsduqu aleyna. Xoş onun halına ki, belə söz dedi onun barəsində. Dedi ki, o bizim yanımızda doğruçudur, biz əhl-i beytin yanında. İmam Sadiq əleyhissalam buyurur ki, atam İmam Baqirin 4 dostu var ki, həm dünyada həm ahirətdə dostlarıdır. Ahirətdə dost olmaq nədir? Yəni, atam İmam Məhəmməd Baqir əleyhissalam haradadırsa bunlar onun yanında olacaq. Dostlar da bir çevrədilər. O 4 nəfərdən biri Zürarədir, biri də bu Cabirdir. Cabir-i Cövfi. Bir gün İmam Baqir əleyhissalamın yanında idi, İmam Məhəmməd Baqir əleyhissalamın yanında idi. Bir hədis dedi, o hədis uzundu. Bəlkə qabağı uza çıxıb, ya Cabir, ya Cabir, belə deyir. Xeyli belə müraciət edir ona. O hədisdən 2 cümlə tərcümə eləyəcəm bugün sizin üçün. Ya Cabir və ələm, ey Cabir, bil. Nəyi bil? Ənə əbnəəd-dünyə hum əhlü qəflətin və qururin və cəhalə. Deyir, dünya əhli, dünya övladları, dünyanın balaları qəflət, aldanış və cəhalət əhlidirlər. Dünya əhli. Dünya deyəndə ağac, bulaq, bunlar nəzərdə tutulmur. Dünya bizim dünyaya olan o bağlılığımız nəzərdə tutulur. Pislənən dünya odur. Bizi aldadan dünya. Əl-Əl-Əsələm deyir ki, ədd-dünya təğur və təzur. Dünya aldadır və zərər verir. Aldananlara zərər verir. Aldananlara. Düz tanıyanları dünya Allaha çatdırır. Dünya nərdivan da Allaha tərəf aparır. Kim ki aldandı, onu azdırır. Onunla düz davrananları hədəfə çatdırır, məqsədə çatdırır. Qazanır, xərcləyir. Quranda Bəqərə surəsində deyir ki, Allah yolunda pul xərcləmək bir toxumu torpağa, buğda dənəsini torpağa qoymaq kimidir. O bir dənədən 7 sümbül çıxır, hərəsində 100 dənə, 700. Ondan sonra deyir ki, yuzaifu mən limən yəşə, Allah hələ artırar da. Cənnət pulla qazanılır, bəli. Pulu xərcləyirsən Allah yolunda çevrilir olur cənnət. Bu dünyanı heç kəs pisləməyib. Nə qədər çox sahiblənsəz və burada oturanlar dünyaya çox yaxşıdır.
Mən bunu sizə 100 dəfə demişəm. Elə bir həd yoxdur ki, İslam desin ki, day qazanma, bəsdir. İslam deyir, çox qazan, çox xərcləmək üçün. Başqalarına faydalı olmaq üçün. Bir adam qocalmışdı, yaşdaşmışdı, da işdən çıxmışdı. İmam Sadiq Əleyhisselam deyir ki, ged işdə, ağlın azalar. İşdə çalış, bacardığın qədər işdə, zəhmət çək. Aldananlara zərbə vurur, aldananlar özü aldanır. Dünyanı da Allah rəhməti ilə yaradıb. Və rəhməti və səad kullə şey. Quran buyurur ki, rəhmətim Allah deyir, hər şeyə əhatə eləyib. Bu çox mühüm xəbərdir. İstisnasız hər şey Allahın rəhmətindədir. İrfan əhli deyir ki, varlıq aləmi rəhmətlə başladı. Rəhmətlə davam eləyir və rəhmətlə həmişə gedəcək. Bir dənə siz Qurana baxın. Qəzəb ayəsi çox azdır Quranda, fikir verin. Coşan Kəbir duası inşallah Ramazan ayı gəlsə oxuyacaq Qədir gecəsində. Bir dənə fikir verin, rəhmət sifətləri nə qədərdir, qəzəb sifətləri neçə dənə? Qəzəb sifətləri bir-iki sifətdir. Orada deyir, ya mən səbəqət rəhmətuhu qəzəbə, ey rəhməti qəzəbini üstələyən. Allahın müstəqil qəzəb sifəti yoxdur. Müstəqil qəzəb, bir rəhmət olsun, bir qəzəb olsun, xeyr. Deyirlər, bəs qəzəb nədir? Deyirlər, qəzəb rəhmətin olmadığı şeyə deyilir. Allahda olan rəhmətdir. Misalı belə deyim, günəş işıq saçır. Günəşdən zülmət gəlir, yox, günəş işıq saçır. Bəs zülmət necə yaranır? Günəşin qabağını alırsan, olur zülmət. Zülmət özü müstəqil varlıqdır, yox. Zülmət nəyə deyilir? İşığın düşmədiyi yerə. Zülmətin müstəqil varlığı yoxdur. Rəhmətlə qəzəb də belədir. Allahdan gələn rəhmətdir. Günahkarlar rəhmətin qabağın günahla alır, düşdüyü yerin adına deyirlər ki, qəzəb dairəsinə düşdü. Çünki orada rəhmət yoxdur. Yoxsa Allah qəzəblənmir ayrıca. Aydındır? Allah rəhməti verir, sən günahla rəhmətə sədd qoyursan, olursan bir dairədə deyəmsən ki, rəhmətin qabağını bağlamışsan. O dairə ki, rəhmət ora düşə bilmir, ona deyirlər qəzəb. Yoxsa Allah əsəbləşdiyi necə qəzəblənir? Allah qəzəblənmir. Ələl-əssalam Kumeyl duasının axırında deyir, əgər kafirlər olmasaydı, ləcəaltən nar kulləha bərdən və səlama, cəhənnəmin hamısını sərin və salamat eləyərdin. Yəni, cəhənnəm əslində cənnətdən qopub. Cəhənnəm yaratmamışdı Allah. Cəhənnəm insanların pisdikləri yaradır. Bu hədisə baxın, gözəl hədisdir. Çox xoşum gəlir bu hədisdən. Peyğəmbər buyurur ki, İnnən nas ləv ictəməu alə xubbi Ali ibn Əbi Talib ləmə xələq Allah ənnar. Deyir, insanlar əlini sevib başına toplaşsaydılar, Allah cəhənnəm yaratmazdı. Görün, nə gözəl hədisdir. Cəhənnəm odunu yaratmazdı. Əslində, Allah yaratmıyıb, insanlar yaradır. Bəs niyə deyir, Allah yaradır? Çünki maddəsi Allahdan da hər şeyin. Sən əslində cənnətin maddəsindən tikinti materiallarından cəhənnəm yaratmışsan. Hər şey rəhmət içində yarandı. Rəhmətdən qaçanlar qəzəbə düşdülər, yoxsa Allah heç kəsə qəzəb eləmədi. Qəzəbə çevrildilər bəziləri. Deyir, bəzi adamlar Quran buyurur ki, cəhənnəmin odunudur, odun. Mən bir arifdən eşitmişəm bu sözü. Deyir, şim dəhşətə gəlmişəm. Dəhşətdir yəni. Deyir, şimri gördülər, axirətdə bərzəx əzabında şimr İmam Hüseyn başını kəsən. Dedilər, dünyaya qayıtsan, nə inləyərsən, deyə təzdən Hüseyni öldürərəm. Adam var, deyə qayıtar, düzəlim, adam var, insanlıqdan çıxıb, cəhənnəmin özünə çevrilib. Başa düşürsünüz, varlığı cəhənnəmdir, cəhənnəmlə eynidir bu, bu elə özü cəhənnəmdir. Tamam kimliyini itirib, tamam bitirib. İnsanlar rəhmətə uyğun yaranıb. Normal halda hər bir insan normal halda Allahın rəhmətinə sığınıb Allaha ibadətdən zövq almalıdır, ləzzət almalıdır. Həzrət Musa əleyhissalam Allaha dedi ki, istəyəm biraz nizamla danışmayım, elə ürəyimə gələn şeyləri qeyd eləmişəm, deyim sizə. Gəldi Həzrət Musa Allaha dedi ki, filan Misirdə filan kəs var, qalmayan günahlar eləyir. Bəla verməyəcəksən ona, Allaha deyir. Heç bəla vermirsən. Deyir, çoxdan vermişəm. Deyir, nə olub ona? Hər şey salamatdır, maşallah, yiyir, içir, gəzir, pulu cibində, başı salamat. Deyir ki,
ibadət itayətimin ləzzətini ürəyindən çıxartmışam. Bir adam ki, mənə ibadətə şövqü yoxdur, ondan böyünə bəla istəyirsən, bəla, bax, bu cür məhrumiyyətdir. Bir adam ki, ibadət edir, tez fikri başqa yerdədir, o elə bəlanın içindir. Daş yağmaq deyil bəla. Allah heç-heç belə yaratmayıb. Allah ruhu ibadətə meyilli yaradıb. O gün mən baxırdım Əllamə Əmini haqqında, digər Məşədə İmam Rızanın ziyarətinə. 40 gün qalır orada. Əllamə Əmini Əl-Qədir kitabının müəllifidir. 40 gün qalır İmam Rızanın yanında orada hərəmdə. Deyir ki, fikirləşirəm ki, İmam Rızaya nə bağışlasam, nə hədiyə eləsəm. Yaxşıdır, gördüm ki, imamların sevdiyi əməllərdən ən əsası namazdır. Peyğəmbər deyir, namaz gözümün nurudur. Deyir, 40 günə 40 min rikət namaz qılır, İmam Rızaya bağışlayır. 40 min rikət. Deyir ki, heç nə istəmirəm ilah, əvəz istəmirəm. İmam Rızaya hədiyəm olsun. Əlbəttə Allah onu da verəcək əvəz, sən derin demədin. Ha. İndi gedib özümüzü yormayaq, birdən gedərik ki, mən də 40 min, o, siz bizim girdiyimiz köl deyil o. O, bizdə iş deyil. O, gərək içdən gəlsin. Yəni, normal adam belədir, normal. Normal adam belədir ki, oğlundan soruşdular, 16 saat günündə xidmət eləyir, 16 saatı tam, yaşlı vaxtında, qoca vaxtında. Onun içində, ondan da əlavə ibadəti, itayəti, hər şeyi. Belə rəhmət içində yaradıb Allah insanı. Bismillahirrahmanirrahim, elhamdülillah, Rabbil aləmin, ər-rahmanirrahim. Elə heydir, rəhmanirrahim, rəhmanirrahim. Biz nə Allah tanıtdırmışıq insanlara? Dünya heç kəsi aldatmır, aldanmaq istəyənləri aldadır. Dünya əhli deyir, qəflət əhlidir, aldanış və cəhalət əhlidir. Mən dünən bir məclisimiz var, ikisi orada dedim, cümə axşamlar hərdən olur. Adam doğrudan baxırsan, dünyaya gəlirsən bir bədənlə, boş, heç nəyin yoxdur. Sonra başlayırsan qazanmağa, yığmağa, elə bilirsən bu sənindir. Sonra da yenə həmin bədəni götürüb gedirsən, düzdür. Bu arada deyirsən, mənim pulum, mənim məsənindir, apardır özündən. Deyirsən, mənimdir. Necədir, sənindir, bəs necə qoyub gedirsən? Adam da özün, necə ola bilər? Sənindirsə ixtiyarım var, gücün çatır, apar həmişə sənin olsun. Apara bilirsən, yox. Sənin hətta, onu bir alim deyir, heç səni ki adla çağırırlar, filan keçir, o da sənin deyil, ona da sahib deyilsən. Cənazəvə qoyanda nə deyirlər, deyilən meydi qaldır. Demir, filan kəsi qaldır. Deyir, apar meydi yu. Adın oldu meyid. Elədir. Demirlər, maşın gətirin filan kəsi aparaq. Deyir, gətirin meydi aparaq. Adıva da sahib deyilsən. Əynində olan paltarın ixtiyar əlində deyil. Deyir ki, vərəsələr icazə verməlidir ki, kəfən bükmək üçün yumamışdan qabaq onu cırırlar. Cıranda gərək varisindən icazə alasan. Köynəyin ixtiyar əlində deyil. Bu cür dünyaya insan aldanırsa, Əli Əleyhisselam üstündə deyir, dünya əhli karvan kimidir. Karvan gedir, bir yerdə dayanır, deyir, yemək yemək. Elə süfrən açan kimi deyirlər, yığışın getdi, dünya budur. Həzrətlər Əleyhisselam deyir. Mən burada bəzi yazdıqlarından keçim, vaxt azdır, istəmirəm. Vaxtınızı çox alım. Ondan sonra deyir, və ənnə əbna əl-axirə, amma axirət əhli humul müminun. Onlar iman gətirənlərdir. Əl-amilun. Onlar əməl eləyənlərdir, əməl əhlidir. Əməl. Bildiyini əməl eləyəndir. Həmin bu Cabir ki, o hədisi nəql eləyib, bir gün gəlir İmam Sadiqə deyir ki, mən neçə ildir sizin xidmət üzrəyəm? Deyir, 16 ildir sən bizə xidmət edirsən, İmam deyir. Deyir, 16 ilin ağa bir mükafatı olar. Səndən xahiş edirəm.